Sizcə bu gördüyünüz yerlərin indiki vəziyyəti necədir? Çox yox, 40 il əvvələ baxırsınız bu dəqiqə. Əgər telefon istifadə eləyirsinizsə, 80% ehtimalla Çində düzəlib. Əgər elektrikli maşın almısınızsa, 60% ehtimalla Çində düzəlib. Yox, paltar almısınızsa, 40% ehtimalla Çində tikilib. Əgər sosial media istifadə eləyirsinizsə, 25% ehtimalla Çin mənşəlidir. Yox, əgər oyun oynayırsınızsa, arxasında 45% ehtimalla Çin şirkəti var. Batareyaların 75%, günəş panellərinin 80%, bütün plastik məhsullarının 50% və saymadığım neçə dənə şey bu dəqiqə Çində düzəlir və illik 18 trilyon dollar qazanırlar. Sizcə bir gün Azərbaycan da bu vəziyyətə gələ bilər? Şərhdə qeyd eləyin. Videonu acından günorta duran dostunuza göndərin. Səhifədə bu cür maraqlı videolardan var. Follow eləməyi də unutmayın.